Tovuz rayonunun bəzi uşaq bağçalarında əlavə qrupların yaradılmasına ehtiyac var. Məktəbə qədər təhsil müəssisələrində yaranan sıxlıqla əlaqədar rayonun Qovlar şəhər bir saylı uşaq bağçası körpələr evində, Tovuz şəhər Lali uşaq bağçasında və Qazaq şəhər 6 saylı uşaq bağçası və körpələr evində olduq. Qovlar şəhər bir saylı uşaq bağçasının müdiri Afət Ərəkbər və xüsusilə son dövrlər bağçaya müraciətlərin çoxalmasının səbəblərinə aydınlıq gətirib. Son dövrlərdə ölkə başçımızın, onun xanımının və həmçinin rayonumuzun başçısı Turqus Yenalovun bizə uşaq bağçalarına göstərdiyi qayğısı, diqqətin nəticəsində bax belə uşaq bağçalarımızda ciddi dönüş yaranıbdır. Bununla əlaqəli uşaqlarımızın sayı günü-gündən artır, nəvaziş qayğı nəticəsində. Ərzaq tədarükü təhsilatı qrupunun yarandıqdan sonra uşaqlarımızın doğrudan da keyfiyyətli qidalarla təmin olunurlar və bunun səyi nəticəsində valideynlər də görür ki, uşaqlar yaxşı qidalarla təmin olunur və ona da görə uşaqlarımızın sayı günü-gündən artır. Bağçaya uşaq nəvəmi gətirmişəm, eşitmişəm bu axırı vaxtlarda. Bağçada vəziyyət çox yaxşıdır, ərzaq vaxtında verilir, qəşək təmin olunur. İstəyərdim ki, yəni müdiriyyət mənim uşağımı da götür, vəziyyət nəvəmə. Yəni istəyərdim ki, götürsünlər. Bağçada olan şəraitdən çox yüksək səviyyədə bir valideyn kimi razıyam. Bağçanın təminatı, eləcə də bu soyuq günlərdə bağçada olan istilik təminatı, həmçinin bağçada olan ərzaq təminatı və nizam, intizam bir valideyn kimi məni çox yüksək səviyyədə qane edir və bu yüksək nizam intizama görə bağçanın rəhbərliyinə digər aidiyyatı yoldaşlara öz minnətdarlığımı bildirirəm. Oxşar vəziyyət Tovuz şəhər Lalə uşaq bağçasında və Qazaq şəhər 6 saylı uşaq bağçasında da müşahidə edilib. Hər iki müəssisənin əməkdaşlarının sözlərinə görə son dövrlər uşaqlar üçün yaradılan hər tərəfdə şərait xüsusilə də bağçaların keyfiyyətli ərzaq məhsullarla təmin edilməsi buraya üstanların sayını artırıb. Son dövrlərdə ölkə prezidentimiz İlham Əliyev, onun xanımı Mehriban xanım, rayon başçımız çox diqqət yetiriblər bağçıya, çox nəzərdədir. Bəs ərzaq vəziyyəti necədir? Ərzaqımız çox yaxşıdır. Yəni hər şeylə ətdir, cücədir, təzə siveji, malako, süd də hər şeylə təmin olunur. Bu 6 saylı bağçanın bir tərbiyəçi müəllimi olaraq öz adımdan belə danışmaq istəyərdim ki, əvvəlcə prezidentimizə, onun xanımı Mehriban xanıma təşəkkürümü bildirim. Ona görə ki, son illərdə bizim bağçaya olan qayğı həddindən artıq böyükdür. Son dövrlərdə Ərzaq Tədarükü və Təchizat İdarəsi keyfiyyətli məhsullarına görə bağçada yüksək səviyyədə uşaqlar təmin olunur yeməklərlə. O da ondan görə bağçada gündəlik bizim valideynlər müraciət edir, uşaqların sayı çoxalır və davam eləyir bu. Cəbrə Məmmədov, Kamran Əskibar Alır, Fərd Tağıyev, Səs TV, Tovuz, Qazaq.